Onlar da elə öz gözləriylə ilin ən çalışqan müğənnilərini seçdilər. Kimlərdir? Adlarını söyləməyib, sujetimizdə baxın. Gənclər əgər onları seçib alqışlayıbsa, doğrudan da deməli çalışqandılar. Hansı müğənnilər ilin ən çalışqan müğənniləri seçildi? Kimlər çalışqan olaraq ilk sıralara adını həkk etdirdi? Qafqaz Universitetinin tələbələrinin rəyinə əsasən, il ərzində ən çox hansı sənətçi dinlənilib? Az sonra. Ümummilli liderimiz Heydər Əliyevin doğum günü münasibəti ilə Qafqaz Universitetində möhtəşəm bir konsert təşkil olundu. Gənclərin təşkil etdiyi konsertdə sənətçilərimiz həm mahnılarını ifa edib tələbələr sevinç bəxş etdilər, həm də mükafatlara layiq görüldülər. Elər xanım müğənnisi nominasiyası Sevda Yahyayeva. İlin çalışqan gənc müğənnisi Ezin Cəfər. Təşəkkür edirəm bütün tələbələrinə, bütün müəllim kolleksivinə. Çünki Qafqaz Universiteti bax bu ödülü mənə layiq görüb. Bax bu ödülə görə mən çox sağ ol deyirəm onlara. Onların bayramını ürəkdən təbrik edirəm. Hamını bir daha təbrik edirəm bayram münasibəti ilə. Bu günləri çünki ulu öndərimiz Heydər Əliyevin 88 illiyinlə bağlı burada konsert təşkil olunmuşdu və bu konsertdə mənə bu ödül təqdim olundu. İnanın ki, mənim üçün belə nominasiyalardan həyatda dəyərli bir şeylər yoxdur. Bunlar mənim üçün çox dəyərlidir. Sən demə, tələbələr öncədən sənətçilərə sürpriz də hazırlayıb. Universitet tələbələri arasında aparılan sorğu nəticəsində gənc sənətçilər Sevdə Yahyayeva və Elçin Cəfərov ilin ən çalışqan müğənniləri seçildi. Tədbirə qonaq olan bu sənətçilər də konsert arası öz mükafatlarına sahibləndilər. Demişdilər ki, gənclər səni çox sevir. Amma doğrudan bu günləri yəni təsdiq olundu bu. Mən çox sevindirəm. Bu sevincimin demək olar ki, həddi hududu yoxdur. Gənclərdən yəni iki müğənni seçildi. Sevda xanım Yahyayeva və mən. Çox sevindirəm buna. Və bütün gənclərə arzum budur ki, çalışqan olsunlar. Çünki nə qədər çalışqan olsaq, Azərbaycanın adıdır, bizim adımızdır. Öncə təşəkkürümü bildirirəm ki, həm Xəzər kollektivinə, həm Qafqaz Universitetinə ki, rəhbərliyinə belə gözəl tədbir təşkil edirlər və biz gözəl sənətkarları da dəvət edirlər. Biz də əlimizdən gələni edirik ki, bizim tələbələrimiz yaxşı dincəlsin, yaxşı əhval-ruhiyyə olaraq da oyada. Çox gözəldir xanım, əhval ürəyəm və bu gün necə olacaq gənclərin arasında və bu görülən bütün işlər, hər şey ürək açandır və təşəkkürümü bildirirəm mən Qafqaz Universitetinin rəhbərliyinə, müəllim kollektivinə, şagird kollektivinə təşəkkür edirəm ki, belə gözəl tədbir keçirilir bu dəqiqənin özündə. Tələbələrin rəyinə əsasən, ilin ən çalışqanları Sevda və Elçin oldu. Amma ilin sonuna elə çox var. Əziz şou nümayəndələrimiz, istəsəz, önə keçə bilərsiniz. Şansımız elə çoxdur.